Robert Langdon artıq yıxılmırdı. Dəhşət hissi ondan əl çəkmişdi. O ağrı keçirtmirdi. Hətta küləyin vıyıltısı da nə üçünsə kəsilmişdi. Bircə dalğaları nəvazişli, dəniz sahilində çimərlikdə uzanarkən eşidilən şırıltısı qalırdı. Langdon oyanmaq istəmirdi. Hiss edirdi ki, iblislərin qoşunu bu xoşbəxtliklə dolu həyatın sərhədinə toplaşıb və onu ləzzətdən məhrum etmək üçün məqam gözləyir. Bu sakit dünyaya hansısa varlıqlar soxulurdular. Onun divarları arasında vəhşi çığırtılar və küləyin vıyıltısını eşidirdi. Onların hələ sağ qalmaq şansları var. Əgər vaxtı dəqiq hesablamaq mümkün olarsa, onda tələ yerə çatmamış həm meydandakı, həm də vertolyotdakı adamların təhlükəsiz məsafədə partlaya bilər. Dəmir qutudakı displey onun saniyələrini sayırdı. Vertolyot isə elə yuxarı dartınırdı. 50 saniyə, hündürə, daha hündürə. Langdon kabinanı gözdən keçirir və gördüklərini dərk etməyə çalışırdı. 45 saniyə. O paraşüt axtararaq kreslonun altında işələnirdi. 40 saniyə. Orada paraşüt yox idi. Heç olmasa hansısa bir çıxış yol olmalıdı axı. 35 saniyə. 34 saniyə. 33 saniyə. Romanın işıqları. 32 saniyə. Və həmin bu məqamda o öz seçimini etdi. Tamamilə ağla sığmaz seçim. Robert Langdon özünü aşağı atdı. Onun paraşütü yox idi. Gecə onun fırlanan bədənini uddu. Vertolyot isə yeni qüvvə ilə yuxarı şığıdı. Maşının mühərrikinin səsi küləyin qulaq batırıcı nərəsində batdı. Ağırlıq qüvvəsinin bu cür təsirini Langdon 10 metrəli qüllədən suya tullandığı vaxtdan hiss etməmişdi. Lakin bu dəfə o dərin hovuza yıxılmırdı. O nə qədər sürətli yıxılırdısa, sanki yer onu bir qədər güclü cəzb edirdi. O bu dəfə 10 metrə yox. Bir neçə min fut məsafəni uçub keçməli idi və onun altında su yox, beton və daş idi. Vertolyotun qabaq şüşəsinin parüsündən olan çıxolu kabinanın arxa hissəsində idi. O, dördün iki yarda ölçüsündə düzbucaqlı formaya malik idi. Bundan başqa, çıxolun qıraqları döşəyə qeydirilən mələfə kimi tikilmişdi. Bir sözlə, bu paraşütün çox köbut bənzəri idi. Heç bir ip, kəmər və qıfıl təbii ki yox idi. Lakin əvəzində onun hər tərəfində geniş iğgəhlər var idi. Çıxol onların köməyi ilə pilotun kabinasının qabarıq şüşəsində bərk edilirdi. Langdon vertolyotda olan parusunu qeyri-ixtiyar olaraq görmüşdü və boşluğa atılmazdan əvvəl əllərini ilgəhlərə taxmışdı. Taliyə edilən uşaqcasına çağırış. İndi daş kimi aşağı düşdüyü vaxtda o artıq heç bir illüziyaya qapılmırdı. Onun bədəninin vəziyyəti hərçənd sabitləşmişdi. İndi o, ayaqları aşağı, əllərini bacardıqca yuxarı qaldırmış vəziyyətdə uçurdu. Göbələyin papağını xatırladan parüsün onun başı üstündə çırpılırdı. Külək qulaqlarında vıyıldayırdı. Bu vaxt hardasa onun başı üzərində boğuq partlayış eşidildi.